Salam. Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Sizlərin hər birinizi salamlayıram. Dəyərli dostlar, əziz böyük ailəmiz. Biz Sahatlı rayonundayıq. Bu günlərim Sahatlı rayonuna gəlişimizin məqsədi mərhum Əlizadə əmimizin ikinci ili sabah tamam olur. Gəlmişik bu gün əmimizin qəbrini ziyarət edək. Sabah isə həyətimizdə əmimizin adına ihsan verəcəyik. Allah bütün dünyadan köçənlərə qəni-qəni rəhmət etsin. Qəbirləri nurla dolsun. O cümlədən də Allah bütün Azərbaycan torpaqları uğrunda şəhid olmuş şəhidlərimizə qəni-qəni rəhmət etsin. Biz hal-hazırda Sahatlı rayonunun Qaralar kəndinin ərazisində idik. Bu kəndin ərazisini tərk edib aşağı Muğan kəndinə daxil olmuşuq. Daha doğrusu Muğan kanalı, üzrünü bilin. Ola bilsin Muğan kəndi də var. Qaralar kəndini tərk edib və növbəti kəndə daxil olmuşuq. Yəqin bu çəkilişə Sahatlı sakinləri baxır. Qürbət evdə yaşayanlar baxırsa onlar üçün bu çəkiliş daha gözəl bir çəkilişdir. Çünki digər yerdən Komuşçu kəndi, dəyərli dostlar, Komuşçu kəndidir. Bəli, Qürbət eldən ekranda öz kəndini, obanı görmək çox gözəldir, çox xoşdur. Bir sözlə, Sahatlı cəmaatı gözəl cəmaatdır. Rəhmətkeş cəmaatdır, vətənə, millətə bağlı cəmaatdır. Bu rayonun sakinləri kanalımıza çox fəal yardımlar edirlər. Allah Əfqan qardaşımıza şəfa versin, inşallah. Bu kəndin axsaqqalları var olsun. Elə Seyidlər kənd sakini Seyid Mirqəfər əmimiz 4 ildən artıqdır ki, yardımlar edir. Allah canın sağ eləsin. Əfqan qardaşımız, Allah şəfa versin, Roman qardaşımız, adını çəkmədiyimiz və yaxud adını bilmədiyimiz Sahatlı sakinləri ki var, yardımlar edirlər. Allah hər birindən razı qalsın, hər birinə can sağlığı versin, inşallah. Bizim dəyərli qardaşımız, Cəlləbad sakini, Rauf qardaşımızın da xanımı bu rayonun sakinidir. Bilmirəm, hansı kəndin sakinidir, çünki sonuncu səfər xanımının adından bizə yardım yolladı və orada qeyd etmişdi ki, yoldaşım Sahatlı sakinidir. Var olun, əziz Sahatlı cəmaatı, Allah hər zaman sizi var eyləsin, Allah köməyiniz olsun. Qaraçallılar, bəli, Qaraçallılar qurtarı və Seyidlər kəndindəyik hal-hazırda biz. Bizim Seyid Mirqəfər əmimizin kəndindəyik. Allah Mirqəfər əmimizə ömür versin, can sağlığı versin. İnşallah axsaqqallıqdan heç bir zaman əski olmayasınız. Yardımlarımız, əziz dostlar, gəlməkdə davam edir. Allah Seyid Rəşad qardaşımız var, Şəmkir sakinidir. Rusiyada həbsxana həyatı yaşayır. Allah qapısını açsın. Axşam qardaşımız Səbuhu qardaşın evinin tikintisinə növbəti 1000 rubl yardımını yolladı. Axşam qısa canlımız oldu, əziz dostlar. Gözləmədiyimiz yardımlar gəldi. Çünki canlını qısa açmışdı yardım məqsədi ilə yox, amma yenə də yardımlar gəldi. Gələn yardımları birbaşa kitaba işlədim. Hacı Nurlan qardaşımız var olsun, övladları Mirəli Mir Məhəmməd balamızı Allah qorusun, balaları adından 3000 rubl yolladı. 1000 Rəsmiyə xala üçün, 1000 Səbuhu qardaşın evinə, 1000 Əfayət bacının evinin alınmasına, 1000 rubl Yevlaqlı Ramil, 1000 rubl Gəncəli Ramil qardaşımız yolladı. Allah ciblərin dolu, ömürlərin uzun eləsin. 500 rubl Elmar qardaşım yolladı Əfayət bacının evinin alınması üçün. 15 manat Belarusiyadan Rəmziyə anamız yolladı Səbuhu qardaşın evinin tikilməsi üçün. 1 manat qovulu Samir qardaşımız yolladı Əfayət bacının evinin alınması üçün.
Ola bilsin digər insanlar da yollayıb. Yəni mən bunu yadımda olanları deyirəm. Göndərilənlər təbii ki kitabımızda əks olur, yazılır. Əfayət bazının evinin alınması üçün nəzərdə tutulan 3000 nəzərdə tutulan 21000 manata cəmisi 3000-dən bir az artıq vəsait qalıbdır. Əziz dostlar, Allah cibinizi dolu eyləsin, ömrünüzü uzun eləsin, yardım əlinizi heç bir zaman bizlərdən əsir gəlmirsiniz və biz də sizlərə səbəb sizlərin dəstəyi ilə insanlara yardımlar edirik. Var olun, bəli, evsizlərə ev olduq, xəstələrə kömək olduq, imkansızların dolanışığı üçün onlara köməkçi oluruq. Allah hər birinizdən razı qalsın, dəyərli qardaşlar. Allah elimizi, obamızı, cəmaatımızı, hər birimizi bir-birimizə mehriban eyləsin inşallah. Yaxşılıq yaxşı şeydir, kömək yaxşı şeydir, əl tutmaq əlidən qalıb, əziz dostlar. Əl tutmaq əlidən qalıbdır. Böyük ailəmizin dəstəyi ilə çox insanlar, həqiqətən çox insanlar ağ günə, yaxşı günə çıxdılar. Elə onlardan biri də Xəyyam kişidir, Xəyyam kişinin ailəsidir. Bugün Gülşən balamızın, dəyərli dostlar, Gülşən balamızın bugün nişanıdır. Biz orada iştirak edə bilməsək də Allah xoşbaxt eləsin. Yəni biz bugün, əziz dostlar, Sahatlı rayondaydıq. Yəni bizə ən vacib olan işimiz bugün mərhum Əlizadə əmimizin qəbrini gəlib ziyarət etməkdir. Deməli, Gülşən balamızı, əziz dostlar, bizsiz, yəni bizə aid olmayan da, yəni biz, əziz dostlar, indidən deyim, dünya ölüm itim dünyasıdır, sabahlarım bu tamaşaçılarımız, insanlarımız təqsiri bizdə bilməsin. Allah xoşbəxt eləsin, Allah yaradanlardan etsin. Gülşən bala bugün nişanlanır Günel bacının qardaşına, Namitin qaynına. Yəni, əziz dostlar, bu ailə işi elə bir işdir ki, bu çox məsuliyyətli bir işdir. Çox, necə deyərlər, necə deyərlər, həqiqətən çox məsuliyyətli işdir. Yəni, insanlar ailə qurur, xoşbəxtliyə çıxanda, xoş günə çıxanda bəlkə də heç vasitəsi yada düşmür. Amma Allah uzaq eləsin, gedib orada hər hansısa bir narahatçılıq olanda deyirlər, vay, sevin yıxılsın, filan ki, sevin yıxılsın. Yəni, bu həqiqətən məsuliyyətli işdir, çətin işdir. Ona görə də ailə işində çalışmışıq ki, uzaq duraq. Amma biz, əziz dostlar, Gülşənin ailə qurmasında and ola Allaha heç bir bizim xəbərimiz olmuyor, heç bir xəbərimiz olmuyor. Yəni, mən öz fikrimi deyirəm, mənim şəxsən öz narahatçılığım oldu. Yəni, mən öz narahatçılığımı, yəni bu məclisin, bu, belə deyək, ailənin qurulmasında mənim öz etirazım olub, narahatçılığım olubdur. Səbəb kimi, yəni, Gülşənlə ailə qurduğu oğlan arasında olan yaş fərqi, yəni yenə deyirəm, Gülşən Xəyyam kişi bizim üçün yad bir insan deyil, böyük ailəmiz üçün doğma bir insandır. Yəni mən bunu dəfələrlə qeyd eləmişdim ki, Gülşən Hasan ailə qursa, onun bütün xərcini böyük ailəmiz, gözəl insanlarımız öz üzərinə götürmüşdü. Hələ bizim dəyərli bacı, eli bacımız bildirmişdi ki, yəni cehizini hamısını alacam. Ağcabədili Vəfa qardaşımız əvvəldən bildirmişdi ki, bütün nə qədər lazım olan hər bir yardımı, hər bir köməyi edəcəm. Yəni, ümumiyyətlə, əziz dostlar, indi söhbət gəldi, hara çatdı, bəlkə də iş bu mövzuya, bu güngü çəkilişə aid olmayan söhbətdir, amma elə yol getirik hələ, indən sonra bir saatlik yolumuz var. Həm də bəri başdan deyib, mən öz borcumdan çıxım, sabah yenə deyirəm, hər şey ola bilər, sabah ola bilsin ki,
məni kimsə təqsir edə bilər, kimsə bu işdə mənim əlim olar. Bəli, hər kəs ailə qurmalıdır, qız ərə getməlidir, oğlan evlənməlidir, bu qanun belədir, amma hər əyə simsar, hər əyə yaş tərəfdən uyğun gəlməlidir. Yəni, əz dostlar, mən də Bəsənə də, Bəsən bacıya da demişdim, Gülşan Baliyə də demişdim əvvəldən ki, yəni, inşallah haçan qismətin çıxar, yəni yaşın Allahın izni ilə o yaş olar, ailə qurmaq üçün yaşın o yaş olanda biz, yəni qardaşlarımız, bacılarımız, əmələrimiz, hərəmiz yaxın durub, əl atıb, yəni narahat qalma, səni inşallah köçürdəcəyik. Bunu demişdik. Amma bugün ödünüz bilirsiniz, yəni xəyyamın, Bəsənin hələ hazır deyil ailə köçürtməyə, qız köçürməyə. O yüzdən, əz dostlar, bax, mən öz narahatçılığımı bildirdim. Yenə deyirəm, həm də oğlanla Gülşan Bala arasında yaş fərqi, yəni təxminən aralarında 10 yaş, minimum 10 yaş, minimum 10 yaş fərq var. Mən öz borcumdan çıxdım, getdim, şahidim də var. Şəxsən özüm dedim Gülşan Baliyə də, Bəsən bacıya da, Xəyyəm kişiyə də və qarşı tərəfə də, yəni oğlan tərəfə də, oğlanım qardaşı ilə də söhbət etdim, özü ilə də söhbət etdim, bacısı ilə də söhbət etdim ki, yəni mən sizin qardaşınızı tanımıram, amma qısa bir müddətdə tanımışam, qısa bir müddətdə heç bir pisliyi, heç bir, belə deyək, Allah uzaq eləsin, bir tərbiyəsiz, bir nəsə bir xoşa gəlməz hərəkətini görməmişəm. Sadəcə olaraq, əziz dostlar, sadəcə olaraq, yəni aralarında olan yaş fərqinə görə bildirdim ki, yəni uyğun gəlmir. Yəni Gülşən, yenə deyirəm, hələ 17 yaşı, bəlkə də tamam, bəlkə də tamam deyil. Hələ tamam deyil, apreldə tamam olacaq, amma oğlanın 92 təvəllüddür. Artıq 30 yaşın tamamlayıb 31 yaşına keçir, elə mi? Hə, yəni o bizdə olan məlumata görə. Yəni mən də istəyirəm ki, əz dostlar, əz qardaşlar, hamımızın, üzr istəyirəm, övladımız var. Hamı istəyər ki, onun da balası, onun da övladı xoşbəxt olsun. Biz də istəyirik ki, Gülşan bala xoşbəxt olsun. Biz onun üçün deyirik və borcumuzdan da çıxdıq. Bəli, bizə söhbət olundu ki, yəni narahat olma, Bəsən bacı dedi, Elşən, narahat olma. Hə, Gülşan bala dedi ki, Elşənəm, narahat qalma. Sən necə desən, elə də olacaq. Amma sonra bizsiz bu iş düzdü, düzüldü, qoşuldu və artıq bugün nişandır. Yəni, mən o işdə yoxam, əziz dostlar. Mən də o məclisə, əgər xəyyəm ki, toy eləyərsə, parçap işdə eləyərsə, bir kənd zamahatı kimi gedib, çörəyəmi yiyib, siyahıma düşüb, gələsə adamam. Allah xoşbəxt eləsin. Tək ki, xoşbəxt olsunlar, istəməyənin gözü çıxsın. Allah sizdən də razı olsun, əziz saatlı cəmaatı. Öpürəm hər birinizi.